Urmiya dəryasının sahilində vüqarlı bir qala var. Adına Kazım xan daşı deyirlər. Bugün kitablardan daha çox xalqın yaddaşında yaşayan Kazım xan daşı. Erməni, Assuri, Kürd soyqırımlarından Azərbaycan türkünü müdafiə qalası. Yenə yersiz, yurtsuz erməni. Yenə onun əlinin, ayağının qanlı ləpirləri. Yenə. Tarix nə deyir buna? Silinməkdə olan tarix nə deyə bilir ki? Deyər, əgər maraqlansaq. Gəlin əvvəlcə sizi Urmiya dəryası sahilində gördüyümüz bu Kazım xan daşı ilə tanış edək. Çünki 20-ci əsrin əvvəllərində ermənilərin törətdikləri türk soyqırımının Azərbaycanın güneyindəki qan izləri buradadır. Kazım xanın düşmənlər qarşısında şücaəti buradadır. Bu qalanın ilkin adı Kazım xan daşı olmayıb. O, Qırxlar qalası adlanıb. Urmiya dəryasının sahilində, Göyərçin qala kəndinin tam qarşısında hündür ada şəklində yerləşən Qırxlar qalası suyun içərisindəki 200 metr yüksəklikdə olan bir qayanın üzərində ucaldılıb. Qalanın yuxarısında dərinliyi 8 metr, eni və uzunluğu 2 metr yarım olan su quyusu var. Dənizdən qalaya çıxmaq təkcə bir dar cığırdan mümkündür və qalanın başqa giriş yolu yoxdur. Buna görə də ona yekdər, yəni tək qapılı qala da deyiblər. Amma qala 100 ilə yaxındır ki, qədim ayamalarını unudaraq yerli cəmaatı müdafiə edən qəhrəmanının ismini, Kazım xanın adını daşıyır. Qalanın tikilmə tarixi dəqiq məlum deyil. Tarixi qaynaqlarda 7-ci əsrdən adı çəkilən qala 9-cu əsrdə böyük sərkərdə Babəkin ərəblərə qarşı mübarizə qərargahlarından biri olub. Elxani hökmdarı Hülaki xanın dövründə 12-ci əsrin ortalarında isə qala yenilənərək dövlət xəzinəsinin saxlanıldığı yer olub. Burada həbsxana da var. Amma biz indi nə Babək qərargahından bəhs edirik, nə də Hülaki xəzinəsindən. Biz erməni-rus birləşmələrinin Güney Azərbaycanda törətdikləri türk soyqırımından və dövrün qəhrəmanı Kazım xandan danışacağıq. İran ölkəsində indiyə qədər bu barədə ya məlumat verən olmayıb, ya az məlumat olub. Ona görə mən bu neçə il əxirdə bir para kitabları yazmışam. Arazın o tay, bu tayında müsəlmanların soyqırımıdır ki, bu 2006-da Bakıda Elmlər Akademiyasının tərəfindən türkçəyə tərcümə olub və orada buraxılıb. 20-ci əsrin əvvəllərində Azərbaycan xalqı tarixin ən böyük soyqırımına məruz qalıb. İstər bu tayda, istər o tayda. 1918-də Urmiyə, Səlmas, Köhnə şəhər və Xoyda ermənilərlə asorlar ki, onlara Cilo deyidilər. Onlar basqın ediblər Azərbaycanlılara və müsəlmanlara. 150 min müsəlman və Azərbaycanlı da bunlar qırıblar. Və hədəfləri orada bir Xristiyan hökuməti yaratmaqdır. O vədəni, o hökumətin vədəsini İngilislilər bunlara vermişdilər. 150 min Azərbaycanlını öz torpağında qətlə yetirmək. Bu hələ başlanğıc idi. Əski türk məmləkətində özünə dövlət qurmaq istəyən erməniyə Azərbaycan torpaqlarını sahiblərindən təmizləmək üçün hələ çox qan tökmək lazım idi. Bəs ermənilər İran və Azərbaycan ərazisində ilk türk dövlətlərinin məskəni Urmiya və Urmiya ətrafında hardan peyda olmuşdular? Axı onlar bu tarixə qədər burada yox idilər. Osmanlı dövləti Birinci Dünya müharibəsindəki qərb dövlətləri ilə atışırdı. Bu asorlar, cilovlar oradan axınırlar, gəlirlər İran Azərbaycanına. İran Azərbaycanlılar da üçün qonaqsevər olarlar. Bunlara yer verirlər, məhəbbət edirlər, hörmət edirlər. Bunlara paltar, yemək, hər bir şey qoyurlar ixtiyarlarında və bunlar burada yerləşirlər, Urmiyyədə və Səlmasda. Demək ki, bunlar bir ailə hədəfinə gəliblər.
Osmanlı torpaqlarında dövlət qurmaq cəhdləri uğursuzluğa uğradıqdan sonra İrana qaçan Van erməniləri 1909-cu ildə Cənubi Azərbaycanı işğal etmiş rusların himayəsinə sığınır və hər an fürsət gözləməyə başlayırlar. Rusiya, Fransa və İngiltərə İranı və Güney Azərbaycan torpaqlarını güya Türkiyə təhlükəsindən qorumaq üçün birləşərək iki müsəlman, iki türk milləti arasında Türkiyə ilə Cənubi Azərbaycan sərhəddində bir xristian dövləti yaratmağı vacib hesab edirlər. Bunun üçün erməniləri təşkilatlandırmağa və onlara külli miqdarda maliyyə və silah ayırmağa başlayırlar. 72 fransız və 800 rus əskəri daxil olmaqla 20 min nəfərlik qondarma erməni ordusu yaradılır. Bu hərbi qüvvə 2 piyada, 1 süvari dəstələrindən və 1 topçu alayından təşkil olunur. Topçu alayında 25 ədəd top var idi. Növbəti plana əsasən ruslar Urmiya və Səlmasda ov tüfənginə qədər bütün silahları əhalinin əlindən yığırlar. Sual oluna bilər. Niyə dövlət dura-dura onun ölkəsində yadelilər belə at oynadır və istədiyini edir? İran dövləti çox zəif imiş onda və eləyə bilməyib bir iş görsün. Yəni, Azərbaycanlılara köməklik eləyə bilməyib. Ona görə bu yol Azərbaycanlılar difasız olub və ona Urumiyyədə, Səlmasda belə adam qırılıb. Bu dövrdə İran hakimiyyətində artıq bütün gücü tükənmiş türk soylu qacarlar idi və onlar nə özlərini, nə də paytaxtdan ucqarları idarə edə bilmirdilər. Başçı gücünü itirəndə və fəlakət dirənəndə milliyyətindən asılı olmayaraq dövr öz qəhrəmanını yetirir. Kazım xan. Onun qəhrəmanlığına keçməzdən əvvəl özü ilə tanış olaq. Kazım 1867-ci ildə Urmiya dəryası sahilindən bir neçə kilometr uzaqlıqda yerləşən Ənzəli bölgəsinin Quşçu qəsəbəsində anadan olub. Gənc yaşlarında Kazım öz kiçik qəhvəxanasında çalışır, ailəsinə çörək aparırdı. Amma bölgəyə sürəkli daxil olan rus, erməni və kürd dəstələri ərazini viran qoyduqca, əhalisini çapıb talayıb öldürdükcə öz yurdunu qorumaq qərarına gələn Kazım özü kimi dəliqanlı gəncləri başına toplayaraq kiçik bir silahlı dəstə düzəldir. Kazım xan və mücahidlərinin ilk silahlı vuruşması 1909-cu ildə ruslarla olur. Xalqın əlindəki bütün silahları toplayarkən Quşçu əhalisi imtina edir və bu etiraz səsinə qarşı ruslar qəsəbəni topa tuturlar. Kənd cəmaatı geri çəkilməyə məcbur olsa da, Kazım xan və onun mücahidləri dağlara çəkilərək bu gün öz adını daşıyan, o vaxt isə Qırxlar adlanan qalaya çəkilirlər. Onlar bu qalada düşmənləri torpaqlarından təmizləmək uğrunda son nəfəslərinə dək vuruşurlar. Erməni dövləti yaratmaq üçün güneydə Azərbaycan şəhərlərinin boşaldılması prosesi davam edir. 1917-ci ildə Rusiyada sosialist inqilabı baş verir. 1917-də ki, Rusiyada inqilab olub, Təbrizdə və Azərbaycan şəhərlərində məşrutə zamanından Rusların bir ordusu vardı. Onlar Azərbaycanı işğal eləmişdilər. Rusiyada inqilab olandan sonra bunlar məcbur olurlar qeysinə getsinlər öz vətənlərinə. Bunlar qeydəndə o silahların burada qoyub gedirlər. İngilislər onları götürürlər, qoyurlar həman ermənilərin və ciloların ixtiyarında. Onlar müsəlləh olandan sonra qəflətən həmlə edirlər Urumiyyə, 2 dəfə həmlə ediblər və orada çox adam qırıblar. Həman faciəni Səlmasda da yaradıblar. Bəli, xoşbəxtanə Xoyda müvəffəq ola bilməyiblər. Rus ordusu geri çəkilirsə də yerində erməni soyqırım maşınını qoyur. Onlar Urmiyalıların müqavimətini qırdıqdan sonra Əskərabad qala kəndinə yanılırlar. Burada heç cür qələbə qazana bilməyən düşmənlər topçu alayına arxalanır və bu vasitə ilə qalanı ələ keçirirlər. Bir neçə kəndin minlərlə əhalisindən ölülər arasından təkcə 3-ü yaralı olaraq sağ qala bilir. Əskərabad faciəsindən sonra erməni ordusu Rus və Fransız senariçilərinin göstərişi ilə zaman itirmədən digər əsas nöqtələrə, Quşçu və Çehrikə doğru istiqamət